Cənnətmişni. Yuxarıda soyuq planı daşı görürsünüz, soyuq planı taxtaları. Üzü yenişə bizim məhlə. Yanıq düzün dərəsi. Çox dəhşət, dəhşət meşə basıb. Yanıq düzün döşü. Tanınmaz haldadır. Tanınmaz halda. Ancaq bəzi-bəzi daşlarla, qayalarla. Sizə qurban olum, dağlara, dərələrə, meşələrə, çaylara, sular. Bu da bizim Əsədlərin çəpəri, bostan yerimiz. Pis gündədir. Bu da bizim bostan yerimiz, meşə basıb. Allah rəhmət eləsin ölənlərimizə. Burada biz hamı qonşuyuruq, amma burada bostanda möhbət dahi edilir, bəxala. Rəhmətli Füzuli oğlanları, papam. Yaxşı qonşuyuduq. Çox əziyyətlərlə bura rəhmətli möhbət dahi Zubillə, İskənəylə, nə bilim, su çəkib gətirir papamla birlikdə. Çox gözəl günlərimiz olub burada. Bir neçə il əvvəl əziyyətini çox çəkdik. Daş çox idi. Amma tam peyinlənmiş, münbitlənmiş torpaq olmuşdu. Tayı bərabər olmayan. Yani burada olan pomidor, xiyar, nə bilim, nə deyim? Kələm. Mən demirəm day. Bilənlər bilir, mən yalan danışan deyiləm. 30 ildən sonra yaxdan yalan danışmağa halım da yoxdur. Prost, burada mənə maraqlandıran bir şey var. Düzdür, dadını dadmışam, tapmışam, bir dənə tapmışam. Çiyələyin özü çoxdur, amma üstündə yoxdur. Özü var, amma məsələ, bax, məsələ. Bostan yerimiz yadına gəlir yəqin. Burada məncə bir bülzad da var, hər şey var. Bilmirəm, Yasəməndir məncə, Yasəmən. Bu qoz, yəqin bu qoz 100% xatırınızda da hamınızın. Nə deyim, belədir, bax, belədir. Bax, Əsədlərin səfəri, bostan yerimiz, bax, belədir, bax. Cənnətin özü. Özü, başqa yeri yox. Məsələ, bax, ona da yansın döşüdür. İstəsən, laf belə çıxıb o yüzdən çəkərəm, amma o tərəf çox bəkər, görürsən, yanıqsın döşünə yəni əsərləmət qalmayıb. Canı dincəlib əlimizdən. Ağaç yerindən çıxmaq istəyən kimi dəhrəni qorduq boynuna. Ona görə də Allahın qəzəbinə gəldik. Gəldik boyuna çıxdıq. Heç nə, düşürəm aşağı, Arif məni gözləyir. Gedirəm, Allah qoysa gedirik şeyə. Çayın çimənlə. Görək, torumuz var, görək. Bəxtimizdə bir şey qalıbsa, biriksin qəsirdən adam tutub, dadına baxacaq. Olmasa, hər şeyimiz var yemək-işməyimiz. Əsas olur ki, torpaqdayıq, su var, su içirik. Su da hər şeydir. Bax, nəsibə. Məsələ, bax, bu cığır yadına gəlir yəqin. Bax, Əsətdən zəbərlə gələn cığır. Gəllik. Bütün bizim qonşular. Nənəm, rəhmətli lalamama, maralmama. Bax, o, gəlib ki, yay, qış demirdilər. Bax, buranı da göstərim, da bura. Palaz yurdular, ha. Bax, palaz yulan yer. Bax, indi təmiz gözünüzün qabağına gələcək. Dərədə. Bax. Dərədə. Bax. Bax, bu... Gözəl şırran da yadında bax burada yurduq. Bax. Palazda da bax burada yurduq. Bax. Bax. Yadına gəldi da bura. İnşallah Allah qismət eləsin. Növbəti dəfə gələndə anadan, bacıdan, nə bilim, istəklərimizdən gətirək bura. O da bir başqadır. Ahem.
Qan düşüm aşağı, çox gecikməyək. Bax, bax. Bax, buradır, bax, bizim o. Uşaqlığımızın yaddan çıxan, çıxması mümkün olmayan yerimiz. Yanıq düzün dərəsi. Ana, buna mən başqa işin deyəlmərəm, bax. Bax, buradır. Qanın özü.